Hər vaxtınız xeyir olsun, çox hörmətli və dəyər tamaşaçılarımız. Hər zaman olduğu kimi yenə də bugün mən Gəndərə Şəmmət qızın təqdimatında Qıza Səslər Verişi efirdədir. Dəyərli tamaşaçılarımız, bildiyiniz kimi Qıza Səslər Verişinə hər məşə çox dəyərli qonaqlar dəvət edirəm. Bugün də çox dəyərli qonaqlar dəvət eləmişəm. İstərdim vaxt itirmədən qonaqlarımı bircə-bircə təqdim edəyim. İlk qonağım şair Binəli Bayram. Xoş gəlmisiniz. Xanəndə Rövşən Bəşirov. Xoş gəlmisiniz. Aşıq Qara Borçalı. Xoş gəlmisiniz. Bildiyiniz kimi bugün bir gözəl mövzu haqqında söhbət eləyəcəyik. Mövzunun adı sevgidir. İlk sözü istəyərdim Qara Borçalıya verim. Bilirəm ki, siz aşıq sənətinə böyük sizin həvəsiniz var. İfaya keçəcəyik. Necə baxırsınız bu sevgiyə? Çox sağ olun. Mən də ilk əvvəl bütün tamaşaçılarımızı salamlayıram və sizə də minnətdarlığımı bildirirəm ki, bu gözəl verilişə bizi dəvət etmişsiniz, verilişimizdə inşallah uğurlu olsun. Sevgi çox böyük bir mövzudur. Hətta sevgi dünyada ən böyük mövzudur. Ondan böyük heç bir mövzu yoxdur. Ən böyük mövzu olduğu üçün sevgiyi danışmaq üçün nəinki veriliş, verilişlər yetməz. Ancaq qısaca sevgiyi belə mən öz anlayışımla belə deyə bilərəm ki, sevgi o qədər gözəl bir şeydir ki, sevgisiz insan yaşaya bilməz. Bəli, daşdır. Bəli. Sevgisiz insan daşdır. Bir sualım da var sizə vermək istəyirəm o sualı. Bu aşıq sənətinə çox gənc vaxtlarından başlamısınız. Deməli, sevə-sevə də, sevmişsiniz ki, başlamısınız. Yəni ki, sizin əsildə, nəsildə aşıq olub bu. Bəli, mənim nənəmin qardaşı da ustad aşıqlardandır, Aşıq Mahmud. Mən çox gənc yaşlarımdan deyəndə ki, bəli başlamışam, yəni saza sözə lap uşaq vaxtlarımdan marağım olub. Onun da səbəbi nənəm olub, yəni qardaşı aşıq Allah olduğu rəhmət üçün. Eləsin. Bütün keçmişlər Allah rəhmət eləsin. Təbii ki, mən daha çox, məsələn, məktəb illərində mən daha çox şeirlərimlə anılırdım, məsələ. Neçə dəfə Gürcüstanda yarışmalarda elə birinci yerə çıxmışam, Türkiyədə yenə birinci yerə çıxmışam. Daha çox şeirlərimlə. Mən əsas aşıqlıq sənətini Türkiyədə ali təhsilimi aldığım vaxt daha çox, çox gəlişdirdim, güzel. İnkişaf elətdirdim. Və 17 beynəlxalq ölkədə də mən aşıqlıq sənətimizi milli festivallarda təmsil elədim. Avropanın ölkələri, Asiya ölkələri, Avstraliyada, elə də və bütün Türk dünyasında. Mən sənətimdən başqa heç bir işim yoxdur. Ali təhsilim olsa da, ancaq o ali təhsillə əlaqəli işləmirəm. Elə ali təhsilim də ədəbiyyatdır. 4 dənə də kitabım çap olunub. Bir kitabım da indi hazırlaşır inşallah. Çox yaxın bir vaxtlarda hazır olacaq, çap olunacaq. Uğurlarım bol olsun gəncdən, istedadlı gəncdən. İstərdim ki, sizdən bir ifa işləm. Təbii ki. Mən buyurun. Elə şairi də təqdim elədiniz. Mən elə şairin şeirini ifa eləmək istəyirəm. Gözəl bir şeir yazıb, elə sevgidir mövzu da, sevgi haqqında. Deməli, düzdür, biraz gileylənib, biraz da şənlənib. Gözəl bir mövzudur. Desəndən küsməyim, bəkimdən küsüm. Çox gözəl. O zaman buyurun. Sevmişəyəm, az desənlə küsməyim, of
Bəkimdən küs, maralım oy küs, cananım ay küs, bəkimdən küs, maz kimdən küs. Məcnun kimi aşıqəm neynimi ala gözünə Ürəkdən söylənə Az şirin sözü Şirin sözünə Şirin sözün Az şirin sözü Məftun eylədin, adardın, almay məni özün özünə, yöləm. Az desənlən küsməyim, bəkimdən küsüm, bəkimdən küsüm, bəkimdən küsüm. Həsrət qoydu ya dərdin almay yurdun daşına Ay binəli qurbandı Qələm qaşın az qələm qaşın az qələm qaşın Dolanaram başına Öldüm öldüm Az deçəndən küsməymiş Bəkimdən küsüm Bəkimdən küsüm Qoy qadan gəl qadan Mən qadana Yaralıdır can Gətirir dərmanım Qadan məhnalim, küsmə gözəlim, öldüm gözəl, babayım, babalayım. Aşıq Qara Borçalı, çox sağ olun, uğurların bol olsun. Təşəkkür edirəm sizlərə. İstərdim sözü binəlim bayram, sizə verəm. Çox sağ olun, Qəbrəz xanım. Gözəl şiirlər yazmışsınız. Bəli, ana haqqında, sevgi haqqında. Mən sizə öz dərin təşəkkürümü bildirirəm bugün studiya dəvət elədiyiniz üçün. Minnətdarım. Allah sizi var eləsin. Studiyanın rəhbərliyinə və şəxsən sizə öz təşəkkürümü bildirirəm. Çox sağ olun, təşəkkür edirəm. Sevgi haqqında çox danışmaq olar. Mən ancaq ana sevgisi haqqında danışmaq istəyirəm. Buyurun. Yer üzündə ən ülvi məhəbbət anadır. Dünyada ən ilkin nəğmə, ana laylasıdır. Ən isti ocaq ana qucağıdır. Bəli. Anasız olmasın, ömrü heç kəsin. Dünya bir yanadır, ana bir yana. Körpəsin uğrunda, beşik başında, gecələr yatmayan yalnız anadır. Anamdır mənim, şeirin adı belədir. O şeiri sizlər üçün səsləndirmək istəyirəm. Buyurun. Əvəzsiz sevginin özüdür ana, alim mürəkkəbi sözüdür ana. Möminin baxışı gözüdür ana, analar anası, anamdır mənim. Həmişə can deyən dilin var olsun. Tanrım özü sənə yar olsun. Səni sevməyəni ana xar olsun. Sonalar sonası, sonamdır mənim. Qara bulut kimi gözləri dolar,
payız yarpağı tək saralıb solar. Binəli yolunda qurbanın olar. Canıma yanası anamdır mənim. Canıma yanası anamdır mənim. Allah bütün anaları var eləsin. Arzuları çin olsun inşallah. Çox sağ olun Binəli müəllim. Təşəkkür edirəm sizə. Bilirsiniz ki, ana müqəddəsdir. Anadan nə qədər yazsan da yenə də bitməz. Çox sağ olun. Tamamilə doğru. Təşəkkür edirəm. Uğurlarınız həmişə bol olsun. Minnətdarım. Çox sağ olun. Rövşən müəllim. Çox sakit-sakit durmuşsunuz. Sizi sevirmək istəyirəm. Xanəndə Rövşən Bəşirov. Çox sağ olun. Hoş gəlmişsiniz. Çox sağ olun. Mən də sizə öz minnətdarlığımı bildirirəm. Bu gözəl verilişə, dəvətə görə. Doğrudan da bugünləri verilişiniz sevgi haqqındadır. Və sözsüz ki, məhəbbət, eşq, sevgi bunlar hamısı eynidir. Füzuli deyir ki, həyatı aşiqin eşq olması əhsanədir röya. Məhəbbətdir fəqət pəcmürdələr, dərdin edər əhya. Məni aşiq doğub, yalnız qoynunda bəsləmiş dünya. Mənə manəndi bir divanə surət bağlanmaz güya. Qələm sındırdı təsvirin çəkəndən sonra nəqqaşım. Bilirsiniz, insan həyatda olmayanda Allah Teala birinci insanı yaratmayıb. Ona qədər deyir ki, Allah Teala da orada Füzuli Allah Teala'nı orada rəsimlə qələm sındı. Allah Teala insanı yaradandan sonra yaratdı və deyir ki, əhsən bizə. Biz insan yaratdıq. Və insanı yaradıb, çünki hər bir şey rəsimlə çəkib yaradıb. Qarışqanı da, ağacı da, hər bir heyvanı da çəkib yaradıblar. Orada Füzuli öz şeirində təsvir edir ki, biz insan yaratdıq. Bu günləri dəmiri göyə qaldıran insanı yaratdıq. Və yaradandan sonra deyir ki, qələm sındırdı. Biz qələmi də nəqqaşı sındırdı, tulladı. Ondan sonra da heç nə yaratmadı. Bu eşqdir, Allahın bizə verən eşqdir. Və Hazova müəllimin də bir qəzəlində deyir ki, sədai musiqi xoşdur mənimlə yar olan yerdə, xüsusən zövq alan, arif, muğamat var olan yerdə. Deyir sədai musiqi xoşdur mənimlə yar deyəndə, biz birinci də Allahı, deyir, Allah sənə yar olsun. Birinci də Allahı biz yəni zikr eləyək ki, birinci Allahı düşünək. Sonra gəlir ata var, ana var, ana var, ya evlad var. Bəli, sevgi də var, eşq də var, öz qadına da öz sevdiyinə. Ona qədər bu eşq, sevgi, məhəbbət deyəndə bunun sonu yoxdur. Bu sonsuzdur. Ona qədər Allah can sağlığı versin. Binəli müəllim doğrudan da çox gözəl bu ana haqqında dedi. Doğrudan da ana haqqında nə qədər yazılıb, nə qədər deyilib. Onun sonu yoxdur da. Necə ki, eşq, sevgi, ana da elədir. Onun sevginin, məhəbbətin axırı yoxdur. Allah can sağlığı versin. Allah kömək olsun. Çox sağ olun, təşəkkür edirəm. Rövşən müəllim, böyük ustadsız, xanəndəsiz. Deməli, Allah rəhmət eləsin, bu yaxınlarda bir xalq artistini itirdi, Teymur Mustafayev da. Qaval əlindən heç vaxt düşmürdü. Bəs siz qavalınız hardadır? Gətirmisiniz qavalı? Sözsüz ki, deyil, ta kamançasız, xanəndə qavalsız olmasın. Bəli, onda o zaman əlbəttə, istərdim ki, bir qaval götürəsiniz. Mənim gözüm üstə, baş üstə. Bilirəm ki, əli doğru gəlmisiniz qavalla, bəli. İstərdim ki, bir ifa eləsiniz. Baş üstə, gözəl bir musiqi gəlsin. Hoş değilsin arzu dinen,
başa gelip olsun züle, kovutmasın kalbimizi, aldatmayan birbirimizi, kovutmasın kalbimizi. Nice bile biz denizi, aldatmayın birbirimizi. Nice bile biz denizi, aldatmayın birbirimizi. Çox gözəl uğurlarım bol olsun. Sizin mahallarınızın hamısı gözəldir. Tamaşaçılar sizi sevir də. Gəlmişdiniz yadınızda, yenə bu yaxınlarda. Yenə sizi dəvət eləyəcəm. Çox sağ olun Qədirə xanım. Sizə minnətdarlığımı bildirirəm. Sözsüz ki, bu musiqi mənə demək olar ki, Allah rəhmət eləsin Hacıbaba müəllimlə. Bəli, gözəl xanəndəmizin tələbəsiyəm mən. Və onun öyrətdikləridir musiqini dəqiq öyrənmək. Hətta rəhmətli musiqi tərbiyəsinin dərsində bizə keçib sinifdə. Ona görə xanəndə gərək qabalı əlində olmalıdır və əlbəttə qabaldan istifadə etməyə bacarmalıdır. Bir də ki, sözü tələffüz edəndə təmiz aydın deməlidir. Ona görə siz öz minnətdarlığımı bildirirəm ki, yenə də bizi tamaşaçılarla görüşdürürsünüz. Allah sizdən razı olsun. Çox sağ olun. Əlbəttə sizi hələ yenə dəvət eləyəcəm. Ona görə ki, tamaşaçılar sizi sevir. Dəyərli dostlar, bilirsiniz ki, mən də mahnı oxuyuram.
sizin isteğinizle isterdim ben de bir ifa edeyim. Güller üstte uçup kaçan bir kaygısız kepenekti. Çiçeklerin yüreğinde sene şirin bir dilekti. Güller üstte uçan kaçan bir kaygısız kepenekti. Çiçeklerin yüreğinde sene şirin bir dilekti. Çiçekten alınca gördüm yoksa kaçtın senin dalınca, dalınca mı gördüm yoksa. Sorarını gül çiçekten alınca gördüm yoksa kaçtın senin dalınca, dalınca mı gördüm yoksa. Leçeğinde izin kaldı. Uçup gittin ele bil ki ellerinde tozun kaldı. Hansı güle benzedim sen leçeğinde izin kaldı. Uçup gittin ele bil ki ellerinde tozun kaldı. Sonra çiçekten alınca gördüm yoksa kaçtın senin dalınca mı, dalınca mı gördüm yoksa. Sorarım gül çiçekten alınca gördüm yoksa kaçtın senin dalınca mı, dalınca mı gördüm yoksa. Çox sağ olun, təşəkkür edirəm. Bildiyiniz kimi mən oxuduğum mahnı, bu bəstəkar mahnısı da bilirsiniz. Rəhmətli Allah rəhmət eləsin, Mirzə Babayın reportordan oxumuşam, Kəpənək mahnısı. Necə idi, xoşunuza gəldi mi? Çox gözəl, təşəkkür edirəm sizə. Binəli müəllim, söz istərdim sizə verəm. Binəli müəllim, Borçalının Kəpənəkçi kəndi anadan olmuşuz da. İstərdim Kəpənəkçi haqqında bir şiir yəz. Kəpənəkçi kəndi, o Kəpənəkçi kəndidir ki, Türk dünyasına Zəlimxan Yaqub, Abbas Abdullah kimi şairlər, Emin ağa kimi, İsrafil ağa kimi igidlər verən bir kənddir. Allah var eləsin. Və Kəpənəkçi haqqında da şiir yazmamağa mənim heç bir haqqım, hüququm olmaz. Ona görə sizlərə Ay Kəpənəkçi şiirini deyəcəm. Buyurun. Ay Kəpənəkçi, həsrət məni qəm atına mindirib. Yaman darıxmışam, ay kəpənəkçi. El oba yangısı məni dindirib. Yaman darıxmışam, ay kəpənəkçi. Dağlar oylağım dibinələr yarım. Bu eşki, sevgini de hardan alım. Gözləyir şairi bələnim, yalım. Yaman darıxmışam, ay kəpənəkçi. Mən bənövşə deyib, bəndə düşəydim. Yel dağını aşıb kəndə düşəydim. Yaşamaq eşqinə səndə düşəydim. Yaman darıxmışam, ay kəpənəkçi. Binəli dağlarda çiçək gül deyir. Çaylar coşub bulaqlara dil deyir. Dumana bürünüb yaylaq gəl deyir. Yaman darıxmışam, ay kəpənəkçi. Yaman darıxmışam, ay kəpənəkçi. Allah sizi var eləsin, əsi eləməsin bizim bu Azərbaycan xalqının üstündən. İstərdim Aşıq Qarıya söz verəm. Bilirəm, mövzu da sevgidən getdi. Deyir, məni deyir, qurdalama, yaralıyam, sevgidən deyir bir şiir deyəcəm. Buyur o zaman. Çox sağ olun bir daha. Mən Binəli müəllim
ana sevgisindən danışdı. Əlbəttə ki, dediyim kimi sevgi çox böyük bir mövzudur. O qədər dərin bir mövzudur ki, gördüyümüz nə qədər musiqilər, nə qədər hansı formada olursa olsun şeir, ədəbiyyat, nağıl, dastan və ümumi bütün formaların hər biri sevgidən formalaşır. Yəni onun təməlində bəli, sevgi var. Düzdür. Onun təməlində məhəbbət var. Onu yandıran bir eşq ocağı var. Deməli mən də bir şeirimi nəzərinizə çatdırım. Ancaq mən də sevgi haqqında deyim, Binəli Məlimana haqqında dedim. Mən deyirəm ki, sənin o müşküllü məhəbbət dərdin bilmirəm ürəyimin harasındadır. Yanağına düşən sevda yaşları az mənim gözlərimin qarasındadır. Qəlbimi qəlbinə bağladım, sıxdım. Dünyaya sən baxan gözlərlə baxdım. Qəlbimi qəlbinə bağladım, sıxdım. Dünyaya sən baxan gözlərlə baxdım. Ən gözəl qismətim, ən gözəl bəxtim elə sənin qaşlarının arasındadır. Aşıq qara deyərsən sən həvəsim, sinəngdə döyünür mənim nəfəsim. Səninlə bircə gün yaşamaq bəsim. Ömrüm ürəyinin parasındadır. Ömrüm ürəyinin parasındadır. Çox sağ olun. Allah səni sevdiyinə qismət eləsin, sevdiyini də sənə. Allah səni xoşbəxt eləsin. Allah razı olsun. Çox sağ olun, minnətdaram. Köçərəm arxamda danışan sazım qalacaq, ölürəm aymudum. O belə ey divana dalətin o bağlam yazan qələmim. Ana haqqıya iqnayan sözüm qalacaq. Aman, aman, balay, balay, balay ölürəm. Adivan ədalətini qınayan ey sözüm qalacaq. Ama bağlam ey mən xalq üçün elə bülbül olmuşam ey mən meşk üçün gülə ölürə maymudur mayman maymudur. Düşmüşəm ey könülə ürəyə dilə. Ay onda bilirəm ki izim qalacaq. Aman, aman, boyaman, aman, balay, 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 balay. Onda bilərəm, ey divan ədalətini yazan sözüm qalacaq. Aşığı qaran ey dözməz üzün neynim ey dönməz üzün vəfadan dərs aldım çəhdim hər dəm cəfadan ölürəm aymudum. O belə zövq almadım
gülmeyi çünkü ney zövkten sefadan. Onun için ey temiz üzüm kalacak. Aman aman boyaman aman. Bağlay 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 bağlay. Oh dedim onda bilirəm ey temiz üzüm kalacak. Aşıq Qara Borçalı. Mən sizinlə fəxr edirəm. Çox şadam, çox sevindim bugün sizi tanımağa. Siz mənim elim obamsız. Amma biz Azərbaycanlıyıq. Düzdürmü? Yəni ki, mən elə eləmirəm ki, yəni biz bir yerik. O yox, Azərbaycanlıyıq. Amma sizin belə gənc yaşlarınız var. Çox belə istedadlı oğlansınız da. Allah sizə atağınızı anaza başa qədər versin. Tələbələr öyrədirsinizmi? Onu bilmək istərdim. Bəli, çox təşəkkür edirəm. Gözəl bir sual oldu. Bəli, mənim 3 dənə kursum var. Çox gözəl. Qara Qarayevdə var, Qara Çuxurda var və deməli Ramana Salxozda var. Ancaq virusla əlaqəli Qarayevdəkini bağlamışıq, ancaq o ikisi fəaliyyətdədir. Demək istəyirəm ki, siz dediyiniz tələbələr də sizi kimi olacaq. Əsl ustad deyə bilərəm sizə. Yaxşınız gəncdir, amma çox gözəl istedadlısınız. Çox sağ olun, təşəkkür edirəm. Bugün çox sevinəcək günümdür. Elə bir xoşbəxtəm, daha xoşbəxtəm. Sizi kimi qonaqlar dəvət eləmişəm, dəyərli qonaqlar. Binəli müəllim kimi, ondan sonra Rövşən müəllim kimi. İndi istərdim ki, bu yerdə sözü sizə verəm. Son vaxtlarda sizin bir sevgili mahnısı var. Tamaşaçılar tərəfindən çox sevilib. İstərdim ki, o mahnı ifa edəsiniz. Başsa. Buyurun. Mahnı ifa edərik. Buyurun, o zaman səhnəsin. Sehrisən, əfsunsan, tanrısan nəsən? Varımsan, yoxumsan, inanmaq olmur. Eşkinin oduna yanmaq nə xoşdur, daha hicranına dayanmaq olmur. Bağrımda gəzirəm sevənim, gözümün içində qoymuşam səni. Elə məst etmişsən, ay gülüm məni, məstin yuxusunda oyanmaq olmur. Məhəbbət əcabla əkiz yaranır. Məhəbbət əcabla əkiz yaranır. Dağları başlı qumaq qaranır. Biz udu yankül olur. Daha özgə oda qalanmaq
özge eli gelirse donar sevgilim. Sen çıkalda zel boyu töneli de köylümden bağlamak ipek teline. Sen çıkalda zel boyu töneli de köylümden bağlamak ipek teline. Oğlam ya der tokuna eline. Alışar cesedim yana sevgilim. Cesedim yanar sevgilim, korkuram ya gel tokuna eline. Alın şarjı cesedim yanar sevgilim. Rövşən müəllim, bu sevgilin mahnısını bilirsiniz ki, tamaşaçıların istəyirlər oldu. Ancaq bugün də mövzunun adı sevgilidir. Düzdür mü? Lap yerinə düşdü. Bəli, bəli. Sevgi heç vaxt yaddan çıxmaz bir şeydir. O da belə elə. Dünya ümumiyyətlə sevgi üzərində qurulub. Bəli, sevgi üzərində. Sevib evlənmisiniz də, eləmi? Bəli, əlbəttə ki. Çox gözəl. Allah canına sağlık. Amma indi istərdim ki, sözü verəm şairə. Elə sevgi haqqında bu yoldaşına həsr elədiyi bir şeir var. İstərdim o şeiri səsləndirsin. Çox sağ olun Qərarə xanım. Təşəkkür edirəm. Buyurun. Doğrudan da sevgisi sayət yoxdur. Necə sevməyim? Oxuduğu ilk kitabı Qurandır. Eşq odunda həm sevdası Turandır. Arxası, dayağı bir yaradandır. Bu ala gözlünü necə sevməyim? Tanrı bəxş etdiyi huri mələkdir. Gül üstündə açan tərbirləçəkdir. Gözəllər içində inan o təkdir. Bu ala gözlünü necə sevməyim? Gözü kör, üzü ağ yaradıb Allah. Könül versəm, yox söyləməz inşallah. Binəli baxdıqca deyər maşallah. Bu ala gözlünü necə sevməyim? Bu şirin dillini necə sevməyim? Binəli müəllim, siz Borçalının Təpəniç kəndindən olmuşsunuz. Bəli. Zəlimxan Yaqub da xalq şairi bilirsiniz. Sevgidən çox şeirlər yazıb. Siz də oradansınız. Zəlimxan Yaqubun şeirlərindən sevgidən bir parça deyə bilərsinizmi? Olar niyə olmasın Buyurun ki? O zaman. Zəlimxan Yaqub Azərbaycanın xalq şairi olmaqla bərabər Zəlimxan Yaqub bütün türk dünyasının nəğməkar ozan şairidir. Bəli, bəli. Və böyük şərəfdir ki, Zəlimxanın yazdığı şeirlərdən birini mən bu studiyada səsləndirirəm. Bir parça söyləyək. Buyurun. Thank you.
xatirələrdə. Ömür xatirəyə dönər, ya dönməz. İllərin izi var xatirələrdə. Ötən əyyamların, keçən günlərin dadı var, duzu var xatirələrdə. Bəxtimi sınadım, atdığım zərlə. Nələrlə yaşadım, Allah nələrlə. Yenə qucaqlaşdım xatirələrlə. Bir eşqin közü var xatirələrdə. O zaman əkmişdim, indi biçirəm. Bir körpü salmışdım, üstdən keçirəm. Çörəkdi yeyirəm, sudun içirəm. Qismət var, ruzu var xatirələrdə. Öldüm bir dodağı bal qızdan ötürü. Ölmədi mənim tək yalqızdan ötürü. Durur o çiçəkli yal qızdan ötürü. Bir mələr quzu var xatirələrdə. Yıxdı yengələri yeli həsrətin. Yapışdı yaxamdan əli həsrətin. Ağlımı başımdan alan həsrətin. Ərməz quzu var xatirələrdə. Xəyala gələnlər nə daddı gəlir. Xəyala nə gəlirsə qan atdı gəlir. Baxıram, arxadan bir atdı gəlir. Yolların tozu var xatirələrdə. Yanar ocaqların o dəmən oğlu. Çiçək pərvanəsi, çöl, çəmən oğlu. Bir torpaq dəlisi, bir vətən oğlu. Zəlimxan özü var xatirələrdə. Çox sağ olun, Binəli müəllim, təşəkkür edirəm. Zəlimxan Yaqubun şiirini səsləndirdiniz. Zəlimxan Yaquba Allah rəhmət eləsin. Məkanı cənnət olsun. Çox sağ olun, minnətdaram. Ruhu şad olsun gözəl şairimizə. Dəyərli tamaşaçılarımız, çox sağ olun. Təşəkkür edirəm sizlərə. Yaxşı ki varsınız. Gələn görüşlərə dək çox sağ olun.